Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bu iş üçün çayın yanına qənd hazırlayırıq. Karamelli qənd olacaq. 3 çörək qaşığı şəkəri tavaya yerləşdirdim. Çox tez hazırlanan, tamlı, ətirli bir qənddir. Şəkər yavaş-yavaş əriməyə başlayır. Verdiyim reseptdən vaxtınızı itirməyəcəksiniz. Tez hazırlanır, çünki tavada hazırlayırıq. Tavada birinci əlavə etdiyimiz 3 qaşıq şəkər əridikdən sonra, baxın, mən ikinci dəfə yenə də 3 qaşıq əlavə edirəm. Bunu nəyə görə edirəm? İstəyirəm ki, mənim şəkərimin rəngi tünd olsun. Açıq olmağını istəyirsinizsə, birinci dəfə qoyduğunuz 3 qaşıq kifayət eləyir. Yumşaq olmağını istəyirsinizsə, mütləq yağ əlavəsi edəcəksiniz və ya qaymaqla bişirəcəksiniz. Yəni, südün əvəzinə bir o qədər qaymaq götürsəniz, hazırladığınız qənd yumşaq alınacaq. Əlavə etdiyiniz yağ kərəyağı olmalıdır. İndi qoyuruq tamamilə hamısı ərisin. Yəni həm şəkər, həm karamel, həm də ki süd qaynayır hamısı birlikdə. Başından ayrılmırıq, çünki daşa bilər, dağıla bilər, tavada hazırlayırıq. Digər qəndlərə nisbətən çox tez hazırlanır. Formanızı əvvəlcədən yağlayın, mən silikon formaya boşaldıram bir hissəsini. Bir hissəsi təmiz, bir hissəsi küncütlü olacaq. Küncütlünün də deməli bir qaba qızardıb səpirəm küncütü altdan və üstdən. Ulduz formasında hazırladığımın ikinci hissəsi isə ortasında da ulduzların içərisində də küncüt var. Daha yumşaq olur. İsti-isti kəsirik. Bıçağı yağlayın ki, rahatlıqla kəsə biləsiniz. Bu arada birinci hissə ulduzlar artıq soyumuşdu. Mən onları qaba qoydum. Və küncütlü şəkərim də soyudu. Onu da parçaladım, daha doğrusu böldüm. Onu da qənd qabıya yerləşdirdim. Baxın, bu cürə masaya verə bilərsiniz. Ətirli, ləzzətli, konfet kimi çayın yanında dişləmə çaya yaraşan bir qənddir. Bəyəndinizsə like edin, rəylərinizi yazın. Gələn videolarda görüşmək üzrə. Xudahafiz.